Salamlar, vaxtınız xeyir. Gözəl Pastel izləyiciləri. 19 mart 2021-ci il. İnşallah artıq Noruz bayramı girir. Cəmi dünya Azərbaycanlılarının Noruz bayramını təbrik edirəm. Oyun olsun. Evimizdə həmişə sevinç səsi, süfrəviz dolu, ruzu bərəkətli olsun və ən əsası bu diktatura rejimindən 2022-ci il 19 martına İzbavit qutaraq bunlardan, bu diktatura rejimindən. Hə, əzlə. Sən demək ilə Ali Məhkəmənin sədri, şərəfsiz, beqeyrət, korrupsiyoner Ramiz Rizayev məni üçün böyük bayram hədiyəsi göndərib. Hə, gəlin başlayaq. Deməli, əzlə, Azərbaycan tarixində görünməyən bir şey. Mən hamı bilir ki, iki ildir vətəndən bu diktatura rejiminin haqsızlığını görüb baş götürüb getmişəm. A kişi, bu lap Mixailo kimi olsuna döndü ya, sizə Qurbanov əzləyəcək deyir, Mixailonun ölüsündən belə qorxurlar. Bunlar sən demə, başda ağatda oğlan olmaqla mənim hər çıxışımdan, hər danışığımdan qorxurlar. Bunu yummaq üçün bunlar daha nələrə əl atmadılar. Deməli, bu günləri mənə evdən belə bir məhkəmə bildirişi gəlib, ayın 30-u saat 11:00, 3-cü ay 2021-ci il. Mənə çağırıblar, hakim Fərhad Əyyubov. Buyurun, əzləyicilər. Bax, Fərhad Əyyubov. Məni çağırıblar Yasamal məhkəməsinə. Səy köpək uşağı. Başda Ramiz Rızayev olmaqla. Gör, bilmirsiniz ki, mən iki ildir yoxam. Axmaq uşaq axmaq. Bu nədir göndərmişsiniz? Motiv nədəndir? Mən ki, son vaxtlar bu şərəfsizlərin maskasını belə cırıram. Baxmıram da, sağdan soldan cırıram bunların maskasında. Bunlar da əl atıblar ki, Maksudun ağzını necə yumaq? Ukrayna hələ ki, məni vermir bunlara. Neyniyə? Deməli, 2010-cu ildən bugünə kimi mənim adımda nə mülklər, nə maşınlar, nə obyektlər olubsa hamısı alqı-satqı dövrünü ləğv edirlər. Bu görünməyən şeydir ya. Vallah görünməyən şeydir. Bunlar bundan nə demək istəyirlər? Məhəmməd Mirzəlini, sirsfətini doğradılar, çıxdı digəri öldürəydiz məni. Soramışsaydım, Orxan Ağayevi döydülər, gözünü göm-göy elədilər, dedi gərək öldürəydiniz məni yenə. Məni də bunlarla qorxursunuz. Bunlar mənim üçün tuvaletli bumaqa deyir, Ramiz Rizayev. Gəlin indi bundan danışaq, buna olan şeydir. Yazıb ki, burada mənim adıma 2010-cu ildən nə əmlak, nə mülk olubsa, kimlərəsə satmamışam, hamısı ləğv olunsun, verilsin Azad İsmailova. Hə. Bax, buradan da başladıq. Mən deyəndə ki, ağatda oğlan, bu insaba sənin atı dönüb olacaq zebra. Bu şey görəmiyor, ağatdan düşürsən, zebraya doğru gəlsən. Bu nə oyun idi onda 2017-ci ildə cəmaatı aldadırdı, şov göstərirdi İlham Əliyev. Şovmin olub gedmişsən, neysə. Bu boyda hərəmizə Bakı Hərbi Məhkəməsinin belə bir xeyrimə də verdim ki, Maksud Mahmudova qarşı haqsızlıq olub. Hakim Elbəy Allahverdiyev, Müslüm Əliyev, Rafiq Abbasov. Bax, hakimlər. Bu boyda kitab verdim. Deyirəm ki, kitab yazıldı da. Bu yazdım ki, Maksud Mahmudova qarşı şərəfsiz oğraş beqeyrət Eldar Mahmudova haqsızlıq edib, hər şeyini əlindən alınıb qaytarılmalıdır. Deməli, o vaxt mən sizin tərəfinizə danışırdım, qaytardınız. Vallah deyirsən, pis olacaq da. Mən xalqa tərəf, sizdə haqsızlığı, ədalətsizliyi görüb, xalqa tərəf keçdim. İndi 2021-ci ildə belə qərar çıxardırsınız ki, bu hakim nədir bu? Fərid Əyyub. Maksudun adında nələr varsa, hamısı ləğv olunsun. Olunsun da. Görən, bu nə şov idi İlham Əliyev çıxardırdı. Mən bir şəkil axtarıram, onu tapım, əzləyəcək. Mən onu sizə göstərəcəm, görüm bu şəkili hara qoymuşam. Buyurun. Bu Azad İsmailov kimdir ki belə bunu can yandırır? Əlin Əliyev, mən deyəsəm çox susdum mənim.
Azad İsmailov. Anası erməni. Yaxşı, yanındakı kimdir? Cavid Quluzadə. Dövlət Təhlükəsizliyi Xidmətinin baş müstəndiqi. Mən bunu dəfələrlə sizə göndərmişəm ki, bu oyunları yığışdırın. Həmin Cavid Quluzadə ki, bütün müxalifət tanıyır bunu. DTX-yə düşəndə ən qəddar, ən şərəfsiz, əslən Füzulidən olmalıdır. Döydürəm. Bütün cəmaatı döydürəm. Sual ortaya çıxır. Bunun bu Azad İsmailovla Sumqayıt Notariusun həyətində belə skamekada oturmağı nə maraq var idi? Maraq bilirsən nə idi? Cavidin adı məhkəmədə gedir. Maraq olur ki, o vaxt bu Eldarın, Mahmudovun çetesi idi. Adı da burada gedirdi. Tezbazar Maksudun əlindən obyekti alıb öz adamı Azad İsmailova aformit eləmək. Hə ki, əlin ağrıyır. Desən, sustum amən. Mən desən, çox sustum. Mən indi başlayacağım dövlət təhlükəsizliyi xidmətində. Biri çıxıb deyəndə ki, İlham, çıx get. Mənə çörək ver, mənə su ver, balalarım dolana bilmir. O deyə tutub aparırsınız ki, arkadaş, siz vətən xainisiniz. Sizi öldürmək lazımdır. Yaxşı, iş üçün baş müstəndiqin. Bu erməni əsildi Azad İsmailovun yanında Sumqayıt Notariusunda nə gəzir? Nə gəzir buna cavab ver? Səhv danışıram, əlin ağrıyır. Yaxşı ki, mən faktlarla danışmağa xoşlayıram. Bunu da qoyduq qırağa. Ay əz, izləyicilər. Bunlar görürlər ki, mən dayı bunların maskasını cıra-cıra gedirəm də və tuta da bilmirlər. İmkanlar olsa öldürərlər erməni. Mən, siz baxın, mən Bakıdan 2 ildə gedəni bunlar bir dənə də yasamar rayonu 04-04-2019-cu ildə 1 milyon 270 min dollar. Bir baxın, baxın, baxın əzizləyicilər. 1 milyon 270 min dollar. Bəs bu hakim kimdir? Emin Mehdiyev. Rabiz Mehdiyevin qohumu. Biri Fərid Əyyubov, Əyyubovun qohumu. Biri də Mehdiyev, Rabiz Mehdiyevin qohumu. Bunlar niyə görə belə edirlər? Maksudun kürəyini yazırlar ki, həmin bu Azad İsmailova 1 milyon 270 min dollar pul verməlidir. İndi üzümü tuturam Əlin Ağiyevə, üzümü tuturam bu şərəfsiz obraş Ramiz Rızayev Ali Məhkəmənin sədri. Beqeyrət, Ramiz Rızayev, bu beqeyrət sənə aiddir. Bu erməni, Azad İsmailova, doğrudan erməni deyirəm, ama baxın əzləyicilər. 1 milyon 270 bin borclu olan Atabatarsan əhləti yalandan ona tərəf duranında. Əlin Ağiyev, mən sənə normal bir çəkis biliyordum. Aqqasa sən elə bu Cavid Quluzadədən bir çövçə artıqsan. Yoxla da nə gəzir onun yanında? Düz danışmıram, niyə yoxlamırsan? Ha? Çünki Eldar Mahmudovun vaxtında həmin bu Cavid Quluzadə Eldar Mahmudovun yaxşı buğaltırı olub. O vaxt Texnika Bankı girib içəridə cəmaatın mülklərini bir-bir adına keçirən olub. Niyə yoxlamırsan? Çünki biz sən niyə yoxlamırsan? Çünki bu Eldar Mahmudovun kadrıdır. Hamımız Eldar Mahmudovdan ağatda olan, başda olmadan it kimi qorxursuz. Çünki Eldar Mahmudovda yəqin ki, sizin də ailənin porno videoları var, əlində belə kompromatları var, danışa bilmirsiniz. Bu oyunlar, bu hoqqalar nəyə lazımdır? Ramiz Rızayev, ay şərəfsiz, o boyda Ali Məhkəmədə orada qoyul çurban kimi niyə oturmuşsan, bu boyda qərar verirsən xeyrinə, məni kimi onlarla adamları, üstündən 6 il keçəndən sonra öz qərarı adı bir yasamar rayon məhkəməsi ləğv edir. Bunlar nə oyunlardır? Bir bilək də, 2 ildir yoxam, 2 ildir. Məni məhkəmə biri 1 milyon 270 min pul yazdı, biri mən nə bilim, bütün 2010-dan indiyənə mənim adımda nə mülklər varsa hamısı ləğv olunmalıdır. Siz nə fikirləşirsiniz? Bilirsiniz siz bunları niyə edirsiniz? Mən bəxava edmədim ki, Məhəmməd Mirzəlini döydürdünüz, güllələtdirdiniz, bıçaqlatdırdınız, eləcə də Orxan Ağayevi döydürdünüz. Yani Maksuda keçmir, Maksuda biraz cəhd tərpənir hər yandan. Tapata vurursunuz, belə buradan ki, sakitdir. Görün, mən hərf edirəm, siz necə şərəfsizsiniz ki, bir ayda adama nə qədər məhkəmə olar? Bunu da göstərəcəm sizə. Bir məhkəmə ayın 30-u olacaq hələ qabaqdadır. Ay əzləyicilər, ayın 30-u olacaq. Bu Emi Fərid Əyyubov.
2001-ci ildə ikinci bir məhkəmə ilə mənə qərar çıxardı bu Ayaz Məmmədov, Yasamal rayonu, hamısı. Maksud Mahmudov uşaqlarla danışma olmaz. Azərbaycan tarixində görünməyən qərarlar verirsiniz. Hə, İlham Əliyev, Ağatda oğlan. İndi də görüm. Bu bayram günü, söyləsi sən söyləsi də ölsən. Bu bayram günü sənin balaların ailəsinin başında olacaq. Sənin balaların süfrəsinin başında olacaq. Məni kimi milyonlarla başını götürüb qaçanlar. Qaçmağımız bir yana. Ancaq qaçandan sonra mən Mixailovdan pis oldum. Ölümdən də belə qorxursan. Həftədə bir dəfə məhkəmə ilə 1 milyon 270 min. Tomən nə bilim belə. Bu nədir? Ancaq sən bizi hara tüpükə sıxırsan. Qorxmursan ki, ayaq atdı oğlan. Sən atdan da düşəcəksən. Eşəkdən də düşəcəksən. Pis günə qalacaqsan. Bax, onlardan qorxmursan. Bütün korrupsiyanın, bütün rüşvətin başında sən yanmışsan. Mənim sənə sözüm bu. Bu da mənim sənə 2021-in Novruz bayramı hədiyyəsi. Əgər sənin Ali Məhkəmənin qərarını, necə sənin qərarı kimi rayon məhkəmələri qərar verirsən ki, heç kim bir yerinə saymır. Eləcə də Ali Məhkəmənin qərarını rayon məhkəmələri qozuna saymır. Bu harda görürüm? Hansı dövlətdə? Biz demokratik dövlətdə yaşayırıq, yoxsa diktatura dövlətində yaşayırıq? Əlbəttə ki, diktatura dövlətində yaşayırıq. Hə, İlham Əliyev. Mən cəhənnəm, mən bir yana. Sən bəlkə görmürsən ki, məhkəmə strukturunda nələr baş edir, korrupsiya necə baş alıb gedir, camaat biri udur Yasamalda gedir, apresi udur, Ali Məhkəmə uduzur, dala qayıdır, karuseli nə vaxta kimi bu Ramiz Mehdiyev orada otuzdurmuşsan, o aç qarik, oğraşı camaata belə zülümlər verir. Fikrət Məmmədov, bilmirəm nə sən nə deyirsən, adını heç vaxallanmır, Ədliyyə Naziri. Bu bazarı yığışdır da, ki xəbərin yoxdur sənin, sən özünlə bazar komsan da orada oturmuşsan. Nə vaxta kim belə haqsızlıqlar olacaq? Hə? Ən Aliyev. Danışanda düzgünlükdə cəmaatın telefonlarını prosoşka qoydurursan, Avropadakiləri döyüdürməyə yerlərinə maya bıraxdırırsan ki, öyrənin. Öz işçilə bax. Bax, bu erməninin yanında sənin Cavid Qulusadə nə gəzir? Səhv danışıram. Bəlkə bu da sənə çatmayacaq İlham Əliyev. Başqa dediyi sənə, mənə heç nə çatmır. Adada var, bütün xalq var, biri özü körpüdən atır, biri maşında benzin tökür, biri mən nə bilim az qalsın prizinə taparayana basenəyə girib balıq kimi üçün, bunlar sənə çatmır. Mən heç bir nazirdə, heç bir məmurda taxsır görmürəm. Bütün taxsır ağatda olan səndədir, balıq başından iyilənər. Dayı deməyək də bu taxsırkar bu məmurlardır. Heç İlham Əliyevin heç nədən xəbəri yoxdur. Necə xəbərin yoxdur? Hər şeydən gözəl xəbərim var. Buradan əf edirsən, sağ olsun o ailələr, gözləri aydın olsun. 500 yaxın ailə sevinəcək. Bu yandan da təzdən tutub doldurursan, balans səndə eyni olmalıdır. Bax, eyni olmalıdır. Ola bilməz ki, türmələrin boş olsun. Səndə balans, bax, belə eyni olmalıdır. Səhv danışıram İlham Əliyev. Bəlkə düz danışmıram. Sonra deyirsən ki, başını baş götürüb qaçanlar arvad uşaq söylər, qız söylər, gəlin söylər. Şükür Allah ki, mən arvad uşaq söyüşündən kim söylər özü bilər. Mən biraz ondan uzaqam. Deməli, haqqa edib söylər də. Belə nə haqqı var? 2 ildə yoxam, 2 ildə 5 dəfə sud eləmişsən mənə. Bu nədir belə? Ramiz Rəzəyev, ay oğraş. Sən doğrudan da oğraşsan. Sən o qədər haqsız qərarlar vermirsən ki, sən o qədər evləri yıxmısan ki, sən o qədər ağa qara demirsən ki, səndə kişilik araməti yoxdur, səndə kişilik, sənin vücudun kişidir, özün uğraşsan uğraş. Çünki sonunda yenə deyirəm, əgər Yasamal rayon məhkəməsi bu boyda Ali Məhkəmənin qərarını ləğv edirsə, onda deyərdim, sən də mənim oğlumun bir yerinin başısan orada oturmuşsan. Üz istəyirəm əzlərdən bu sözə görə. Bir daha əzlərdən. 2 gündən önce bayram girdi, 2 gündən sonra Noruz bayramıdır. Hamızın bayramını təbrik edirəm. Belə uğraşlardan canınız tez qutarsın. Sağ olun.